Yumruk. Çok canavar bu topları gördü. Bu da olsun. Günleri Bakı şəhərində bax bu elektrik dirəyinin dəmirinin olan bir ərazidə bir ağac əkdik şəhidlərimizin adına. Vaxt var idi bizim bu ağ şəhərimiz qara şəhərə çevirmişdilər. Vaxt var idi neftimizi çıxardırdılar. Nefti çıxardarkən neftin o zibillərini tökürdülər bizim Bakı şəhərimizdə, o torpaqlarda, neft quyularının dibində. Amma bu günləri mən Bakıya gəldim. Qələbə sevinci ilə mən şəhidlərimizin adına ağac əkirdim və Bakı şəhərimizi qara günə qoyan, qara şəhərə çevirən bizim köhnə Sovet imperiyasının əhdikləri, başsızlıqları 10.000 volt keçən elektrik dirəkləridir. Amma şükürlər olsun ki, cənab prezidentimizin sayəsində bizim Bakı şəhərimiz ağ şəhərə çevrildi. Şükürlər olsun, şükürlər olsun ki, bütün dünyanın gördüyü gözlə biz başımızı, vətənimizi görüb sevinirik. Qürurlanırıq. Və bu yaxınlarda da can alan bax bu elektrik dirəklərinin mən ümid varam ki bu ağac bar verənə qədər inşallah çiçəklənən dövlətimizin bax bu inşallah xalqına xidmət edən insanlarımız yəqin ki vaxt gələcək bu elektrik dirəklərində yox edəcəklər. Yəqin ki, gün gələcək bu ərazidə, bax bu gördüyünüz yüksək təzikli elektriklər yəqin ki, yeraltı kabilləşmə ilə mi, hansısa bir sullanma əvəzlənəcək və təhlükə olan və həyətlərdən keçən inşallah bax bu elektriklər can almayacaq, kimlərsə yanmayacaq və ümid varam ki, gün gələcək bu axdiyimiz ağac çiçəklənənə kimi baxdı dirəkləri də burada görməyəcəyik və görünməyən güclər yox, görünən güclər yox, bizə görünməyən güclər olan şəhidlərimizə mən Allah rəhmət deyirəm, Allah rəhmət eləsin deyirəm və o şəhidlərimizin görünməyən güclər olan şəhidlərimizin hesabına inşallah bu qələbəni əldə etdik və onların adına əkilən bu ağaclar da inşallah gün gələcək şəhid övladları bu ağacın barından yiyəcək və ümid varam ki bu ağac bar verənə qədər bax bizim insanlarımız üçün təhlükəli olan bu elektrik dirəklərini burada görməyəcəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin.